8 mart Beynəlxalq Qadınlar Günü olmasına baxmayaraq, küçələrdə təmizlik işi aparan qadın dalandarlar hələ də iş başındadılar. Belə işçilərdən biri də 40 yaşlı Yevlax rayon sakini Şəlalə Rəsulovadır. Dalandar Şəlalə Rəsulova artıq 4 ildir ki, bayram gününü iş başında qeyd edir. Demək olar ki, hər bir bayramda iş görür. İş insanın cövhəridir. İş belədir ki, bizim iş prosesimiz bundan ibarətdir. Biz eləməsək və bu cəmiyyət necə təmizliyə çıxa bilər? Çünki bu iş zəhmət sevər işdir. Bu işdən ötəri, məsəl üçün, nə qədər, nətər deyim, necə deysəm, sizi qan edər, deyə bilmərəm. Ancaq mən işimi çox sevirəm. Şəlalə Rəsulova deyir ki, özünün və digər qadınların zəhməti cavabsız qalmır. Onların işi həmişə qiymətləndirilir. O qədər heylə bir çətinliklərimiz olub, o qədər çox, elə olub, heç pürifə də gedə bilməmişik. Sağ olsun rəhbəri, sağ olsun yaxşı insanlar, pürifi yola verməsək də bizə necə lazımdır hörmət göstəriblər. Biz istəyərik ki, işimizi təmiz təhvil verək, sonra gedək. Şəlalə Rəsulova qadınlara işlərini yüksək səviyyədə görməyi tövsiyə edir. Mirvari Nurlu, Nərmin İbrahimova, Cahid Baxşəliyev, Yevlax.